İsrail İstanbuldakı partlayışdan sonra Türkiyəyə istənilən yardımı göstərməyə hazırdır. Bunu İsrailin Müdafiə Naziri Benyqans Twitter hesabında qeyd edib. Son 1 saat ərzində mən həmkarım Türkiyənin Müdafiə Naziri Hulusi Akarla danışdım və şəxsən öz adımdan başsağlığı verdim deyə nazir bildirib. O, bu fəcəənin bütün qurbanlarına, Türk hökumətinə və xalqına başsağlığı verdiyini vurğulayıb. Stad Bu rəhbərin bizim hamımızın günahsız, dinc sakinlərə zərər vurmaq istəyən qanıçıqan terrorçulara qarşı mübarizə sahəsində əməkdaşlığı dərinləşdirməyə davam etməli olduğumuzu xatırlatan ağrılı bir mesajdır. Biz bu gün bu istiqamətə çalışırıq və bundan sonra da fəaliyyətimizi davam etdirəcəyik. Statın sonu. Qeyd edək ki, Türkiyədə terror aktında ölənlərin sayı 6 nəfərə, xəsarət alanların sayı isə 81 nəfərə çatıp